Videonu izlemezden evvel beğenmeyi ve abone olmayı unutmayın. Bugün Bakının Xətai rayonu Əhmədli qəsəbəsində yerləşən hipermarketə edilmiş silahlı basqın nəticəsində ölən Həşimov Rüfət Rahib oğlunun 2021-ci ildə İdman TV-yə verdiyi müsahibə yayılıb. Qafqazinfo xəbər verir ki, ailənin yeganə oğlan övladı olan Rüfət vətən müharibəsinin könüllü iştirakçısı olub. O, Füzuli istiqamətində gedən döyüşlərə qoşulub. Məlum olub ki, Hey Rüfət kickboks üzrə Respublika mükafatçısı olub. Xatırladaq ki, Həşimov aldığı xəsarətdən hadisə yerində ölüb. Onunla birgə hipermarketə gələn digər əməkdaş, eləcə də atışma zamanı xəsarət alan qadın xəstəxanaya yerləşdirilib. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.